Salamlar. Bu videoda MHM riyaziyyat test banki natural ədədlər bölməsi test 8 və test 9-da olan sualları izah edəcəm. Test 8-ə 1-ci sualla baxaq. Birdə verilmiş ki, a = 12^m və b = 15^m. Ədədlərin sadə vuruqlarının sayıları cəmi 20-dir. A ədədinin natural bölənləri sayını tapın. 12^m-i yazmaq olar.

B ədədinin sadə vuruqları sayı m/m, yəni k-a bərabərdir. Hər ikisinin sadə furuqlarının sayıları cəmi, yəni 3m / 2m 20 olarsa 5m = 20, m-in qiymətini 4 tapırıq. İndi ədədin, yəni a ədədinin natural bölənlər sayını tapmaq üçün a-nın sadə vuruqlara ayrılışında m-in qiymətini yerinə yazacağıq. 2^2 * 4^8 3^4md sadəcə 3^4 Natural bölən sayı tapmaq üçün qüvvətləri bir vahid artırıb bir-birinə vururuq 8^1 * 4^1 9 * 5 cavab olacaq 45 variant olur C variantı İkinci suala baxaq İkinci sualda verilir ki a = 3x + 2 və = 5y + 4 olarsa, a-nın ən kiçik qiymətinin rəqəmləri cəmini tapın. Əgər bu bərabərliyin hər bir tərəfinə 1 əlavə etsək, a + 1 = 3x + 3 = 5y + 5 alarıq. 3x + 3-dən 3-ü ortaq vuruq çıxartsaq 3 vurulsun x+1. 5y+5-dən 5-i ortaq vuruq çıxartsaq 5 vurulsun y+1 alarız. Bu o deməkdir ki, a+1 ədədi həm 3-ə, həm də 5-ə bölünən ədəddir. Onda əkkop tapırıq. Əkkop 3, 5. Əlbəttə qarşılıqlı sadə ədədlər olduğu üçün hasilidir, yəni 15-dir. a+1-in ən kiçik qiyməti 15-dirsə A-nın da ən kiçik qiyməti 15 - 1, yəni 14-dür. Ən kiçik qiymətin rəqəmlər cəmini hesablayaq. 1 + 4 cavab olacaq 5, variant E. 3-cü sualda bənzər sualdı. 3-cü sualda A ədədini verib 5x + 3 və 8y + 6. Bu dəfə hər tərəfə 2 əlavə etsək a/2 = 5x/5 = 8y/8 aları. 5x/5-dən 5i ortaq vuruq çıxardırıb, 8y/8-dən 8i ortaq vuruq çıxardırıb və a/2 ədədi görünür ki, həm 5-ə, həm 8-ə bölünən ədəddir. Ən kiçiyədək axtardığımız üçün əkob 5*8 hesablanacaq. 5 ilə 8 qarşılıqlı sadəd deyə hasilinə bərabərdir, yəni 40-dır. A+2-nin ən kiçik qiyməti 40-dırsa, A-nın da ən kiçik qiyməti 38 olar. Rəqəmlər hasilini tapmalıyıq. 3*8 cavab olur 24. Variantda E variantı. 4-cü suala baxaq. 4-də Zakir ədədləri 2-dən başlayaraq 5 5. 2-dən başladı 5 5. 2 üstünə 5 gəlirəm 7, üstünə 5 gəlirik 12, üstünə 5 gəlirik 17 və s. Sonra bu Zakirdir. Zakirin saydır ədədlər. Sonra Furqan 5-dən başlayır 8 8 5 üstünə 8 gəlir 13, üstünə 8 gəlir 21. Üstünə 8 gəlir 29 vəs-əirəm. Bu furqan. Sonra ilkin 9-dan başlayır. 12 12 sayır. 9 üstünə 12 gəlir 21, 21 üstünə 12 gəlir 33, üstünə 12 gəlir 45 vəs-əirəm. Bu da kimlə ilkin. İlkinin sayıqlarıdır. Hər üçünün ilk dəfə saymış olduğu ortaq ədədi tapın. Bunlar bizə əslində ədədi silsiləni xatırladır. Elə e, getsək daha yaxşı olar. Birinci silsilənin ümumi həddini ayınla işarə etsək, a n bərabərdir. a1 + n - 1 vurulsundur. Yəni 2 üstə 1inci həddi 2-dir. 5-beş artdığı üçün 5-i vuracaq 5 vurulsun n - 1 yazırıq n-1 bərabər olur 5n-3ə. Sonra ikinci silsilənin ümumi həddini am ilə işarə etsək, am bərabərdir ilk hədd 5dir. Silsələ fərqi 8dir. m-1, yəni 8m-3. Üçüncü silsilənin də ümumi, ümumi həddini yazsaq ki, ak bərabərdir 9 üstə silsələ fərqi 12-dir. k-1 alırıq 12k-3. Tutaq ki, elə bir həddi axtarırıq ki, həmin hədd, yəni an, am və ak olaraq üst-üstə düşür. 5n-3, o da bərabərdir 1 tutaq ki, böyük a ədədi deyək. 5n-3 bərabər 8m-3ə, o da bərabər 12k-3ə, yəni bir a ədədi idi hər tərəfə 3 əlavə etsək, alırıq 5-ə bərabər 8-əm, o da bərabər 12k a^3. Yəni bu a^3 ədədi elə bir ədəddir ki, 5-ə, 8-ə, 12-yə qalıqsız bölünür. Qalıqsız bölünür. Onda biz əkkop hesablayaq. Əkkop. Əkkop ən kiçiyi bizə lazımdır, çünki ilk dəfə saymış olduğu ədədi artarırıq. 5, 8, 12. 12-nin özünü götürürəm. 4 var, 3 var. Bir dənə 2 vurğu çat mart 24 olur. Bir də 5 vurğu 120 alırıq. Amma bu əlbəttə ki a üstəgəl 3-ün özünü göstərir. Yəni a-nı yox. a da bərabər olacaq 120-dən çıxanda 3-ü 117. Cavabımız olur 117. 4-cü sualda a variantı. Sonra 5-ci suala baxaq. 5-ci sualda verilir ki a = 4x - 5 = 7y - 8 olarsa, a-nın ən kiçik qiymətinin rəqəmləri cəmini tapın. Əgər ə, hər tərəfə müsbət 1 əlavə etsək, a + 1 = 4x - 5 + 1, 7y - 8 + 1. Yəni alırıq ki, a + 1 = 4x - 4 və 7y - 7. 4x - 4-dən 4-ə ortaq vuruq çıxartsaq 4(x - 1). 7y - 7-dən 7-ni ortaq vuruq çıxardırıq 7(y - 1). Yəni a/b ədədi elə bir ədəddir ki, 4-ə də 7-yə -də, də qalıqsız şəkildə bölünür. Onda əkov hesablayaq. 4 ilə 7. 4 ilə 7 nəkovu 28 verir. Qarşılığı sadə ədədlərin hasilinə bərabərdir. Ancaq bu a/b-ni göstərir a-nı tapmaq üçün 28-dən 1 çıxırıb və a-nın qiyməti olur 27. Rəqəmlər cəmini hesablayacağıq. 2 + 7 cavab olur 9. D variantı. 6-ya baxaq. 6-cı sualda verilib ki 4x, 5y və 6z ə, bərabərliyi ə, verilmişdir. Əbob Əbob x, y z = 4 olarsa x y z cəmini tapın. Bu 4 5 6 ədədlərini əkob yazsaq 120 yaza bilərik. 120k deyəcəm. Yəni dəqiq bilmədiyim üçün bir k ilə işarələyəcəm. 120 vursun k. k-də natural ədəddir. 120k-nı 4-ə bölsəm x-i götürmək olar 30k. Hətta 60 götürərdi. 120 niyə? Əkob 120 vermir axı 60 kiçik ədədlə. İstəyirəm i̇şte, 60k. 60-ı demək 60-ı bölməliyik ilk öncə 4-ə. 4-ə böləndə x-ə düşür 15k. 60-ı bölərik 5-ə, y-ə düşəcək 12k. 60-ı bölərik 6-ya, z-ə düşəcək 10k. İndi həmin o qiymətləri əbobda nəzərə alsaq, yaza bilərik ki, əbob 15k 12k 10k = 4-ə. Burdan hər üçündən k-nı ortaq vurub olaraq qarşıya çıxartsaq, k vursun əbov 15, 12 və 10 = olur 4-ə. İndi 15, 12, 10-u sadə vuruqlara ayırsaq, 3-ə bölürəm, 5, 5-ə bölürəm 1 dənə. 12-ni sadə vuruqlara ayıraq. 2-ni, 6-nı 2-yə, 3. 3-ü 3-ə 1 dənə. 12-yə böldük 5, 5-ə 1 dənə. Görürəm ki, 3-ün də ortaq vuruğu yoxdur. 3-ün də ortaq vuruğu yoxdusa, bu deməkdir ki, bu ədədlərin ƏBOB-u 1-ə bərabərdir və k-nın qiyməti ilə 4-lən üst-üstə düşür. k-nın qiymətini tapandan sonra x y z-ni tapmaq mümkündür. x-ə 15k demişik. 15 x 4 = 60. Y-ə 12k demişik. 12 x 4 = 48. Z-ə isə 10k demişik. Onu vururuq 4-ə 40. Cəmliyək. 60 + 48 + 40. 148 olur cavabımız. A variantı. 7-ci suala baxın. A ə, və B ardıcıl cüt natural ədədlərdir. Onda A-ya vermək olar 2n, B-yə də qiymət vermək olar 2n+2. 5 * (A+B) = 2n + 2n+2 = 2n 2n^2 = 2n 2n^2 = 2^8 Burdan biz 2n və n^2-dən 2-ni ortaq vuruq kimi qarşıya çıxartsaq, 2 vurulsun qalar n n^1, həmçinin digərində də Abobda da ikini qarşıya çıxardırıq. O olur 2 uraq Abob n n üstə 1. n və n üstə 1 ardıcıllıq natural ədədlərdir. Ardıcıllıq natural ədədlər qarşılığı sadə olduğundan onların Abob hasilinə bərabərdir. Yəni Abobun əvəzinə yazmalı 2 uraq n uraq n üstə 1. Abob isə piya bərabərdir ona görə ocaq üstə gəl 2 bu aldığımız tənliyi həll edirik 20n üstə gəl 10 bərabər 2n kvadrat üstə gəl 2n üstə gəl 2 olur 2n kvadrat çıx 18n çıx 8 bərabər 0 n kvadrat minus 9n minus 4 bərabərdir ə sıfır alarıq. Birdə 8 də var. Ha, hə, 8i nəzərə almamışıq. 8lə nəzərə alsaq Burda yazmalıyıq üstə gəl 10. Onlar gedəcək onda. Burda eləcə qalır n kvadrat - 18n = 0. n kvadrat - 9n = 0 və n n - 9 = 0. Əlbəttə nə sıfır verə bilmərik. nə qiymət verəcək 9 natural ədəd olmalıdır n 9dsa a-nın qiyməti olur ki 9*9 18 b də ardıcıl natural ədədlər olduğunu 18-dən sonrakı həddi yəni 20-dir a və b-nin cəmini hesablaq 18 + 20 olacaq 38 cavabımız olur b variantı keçək 8-ə bir-birindən fərqli x y və z sadə ədədləri üçün x vurulsun x üsgel y bərabərdir z vurulsun z minus y bərabərdir 35 olarsa x üsgel y üsgel z cəmini tapın. 35-i biz tutaq ki x vurulsun x-ə y-ə baxırıq ilk öncə. 35-i hansı iki qarşılıqlı sadədən sadə hasil şəklində göstərə bilərik? Əlbəttə 5 vurax 7, başqa variantımız yoxdur. Ya x-ə 5 deyirik, y-də x/7-yə x+y-ə 7 deyirik. Ya da ki x-ə 7, x/y-ə 5 deyirik. Ancaq əlbəttə ki natural ədədlərin cəmi onların hər birindən, yəni iki natural ədədin cəmi onların hər birindən böyük olduğundan x 5dirsə x+y 7 ola bilər. X 5dir, x+y də 7 deyirik onda 5 cəm 7dirsə y-ə 2 düşəcək. Aha. 5 vurulsun 5 + 2. Və Zlə z ilə z - y-ni necə təyin edərik? Zlə z ilə z - y-də z-ə 7 deyə bilərik, z - y-ə 5 deyə bilərik. Ona görə ki Əlbəttə ki, e, natur, iki natural ədədin azalan e, onların fərqindən böyük olacaq. Yəni burada z - y ifadəsində z azalandır. Azalan əlbəttə ki, e, yəni z onların fərqindən böyük olmalıdır. Ona görə biz z - y-ə 5, z-də 7 demişik. Yəni z 7 olsa, 7 * 7 - y-ə də 2 tapmışdı. Həqiqətən də ödəyir. Deməli x = 5-dir, y = 2-dir, z, z də bərabərdir 7. -di. Üçü də müxtəlif bir-birindən fərqli sadə ədədlərdir. Cəmini hesablasaq cavab alırıq 14. Variant olur D variant. 9-a baxaq. 9-da A ədədini veribdir. 240 rəqəmli bir ədəd. Rəqəmlərdə qanunauyğunluq belədir. 3 7 2 5 8 4 Sonra yenə 372 584 bu qayda ilə davam edir. 372 584. Belə çıxır ki, bu ədədin rəqəmlərində hər 6 rəqəmdən bir təkrarlanma baş verir. Hər 6 rəqəmdən bir. Və biz onda 189-cu rəqəmi tapmaq istəyiriksə, gəlin onda 189-u 6-ya bölək görək. Qalıq neçə qalacaq? demək 3 dəfə yerləşir 18 09-un içərisində 1 dəfə yerləşir 6 olur 3 96-çıxırıq 3 belə çıxar ki 31 dənə tam belə 6 demək qrup yaranır burada 31 dənə sonda isə bu 6 dənədən 3-cü rəqəmi yazırıq 6-da 3-cü rəqəm əlbəttə ki ədədi yazım bura 372584 584 Burda da birin, birin e, demə üçüncü rəqəmimiz hansıdır? 2. Elə 2 ilə də qutaracaq. Cavab olur D variantı. Qalığa görə təyin edirik. Bu aldığımız 6 rəqəm min əmələ gətirdiyi qrupdan üçüncü yerdə duran rəqəm olacaq. O da qalığa görə müəyyən etdik ki 2 olur. Keçək 10-cu suala. Onda nə verilir? 4 üstdə x üstdə 2 üstündə 2x - 3 bərabər 3 üstdə y vurulsun 2 üstü 7 bərabərliyi doğru olarsa x + y cəmini tapın. 4 üstdə x vur üstdə 2 üstü 2x-i biz yaza bilərik 4 üstdə x bölünsün 8 şəklində bərabər 3 üstdə y vurulsun 2 üstü 7.

3^2 3^y * 2^10. Yəni y 2-yə bərabər olmalıdır. 10 da 2x-ə. y 2-dir, 10 da 2x isə x olmalıdır 5. x/y bərabər olacaq 7. -di. Cavabımız olur C variantı. 11-ə baxaq. 11-də verilir ki, a ədədinin 5^4-ə böldükdə Nə tamam qismətdə 3, qalıqda isə 85 alınırsa, a-nın ən kiçik qiymətinin rəqəmləri hasilini tapın. a = 3 * b^4 / 85. Burada a-ya ən kiçik qiymət verəcəyik. Amma nəzərimizə saxlaq ki, bu b^4 ədədi necə bir ədəddirsə də, qalıqdan, yəni 85-dən böyük ən ə, demək ə, kiçiyədəd ola bilər. 85-dən böyük ən kiçiyədəti seçməliyik biz. İndi baxaq görək b üstü 4-ə indi a ilə b-də natural ədədlərdir. A da b-də natural ədəddir. Görək hansı ən kiçik qiyməti verə bilərik. Burdan 2 üstü 4 hesablayaraq 16 verir. 3 üstü 4 81 verir. 4^4 256 verir. Ən kiçik 4 4-ün qüvvətini götürmək olar. Yəni b^4-ü biz qəbul edirik ki, 256-dır. İndi həmin qiyməti yerinə qoyuruq burada. = 3 * 256 / 85 8 6 768 / 85 3 yazırıq. Bir yadda 5, bir yadda 853 rəqəmləri hasilə 8 vuraq 5 vuraq 3 cavab olur 120 variant olacaq. D variantı. 12-yə baxaq. 12-də verilib ki, x və y ədədi qiymətləri tam ədəd olan qonşu bucaqları üçün x və y ədədi qiymətləri tam ədəd olan qonşu bucaqları üçün. Demək, qonşu bucaqlardır. Cəmləri 180-dir və həmçinin də tam ədədlərdir. Bu demək ki, natural qiymətlər olur. Bucaq onsuz da mənfi ola bilməz. Sadəcə cəmi haqqında fikir bilirik ki, cəmləri 180-dir. Əkob xy üsgə əbob əbob xy = x üsgə y, y olarsa, ə, yəni 180 dərəcəyə bərabərdirsə, 180-ə bərabərsə x - y fərqinin ən böyük qiymətli tapın. İndi biz burdan əbovu əkobun əvəzinə əbob xy vurulsun c üstəgəl əbob əbob xy bərabərdir 180 yazsaq və əbobu ortaq vuruq çıxartsaq əbob xy-ni. Alarıq c üstəgəl 1 bərabərdir 180-ə. Belə çıxır ki, bu ədədlərin ən böyük ortaq ən böyük ortaq böləni 180-in bölənləri çərçəsindən seçilməlidir. Ən böyük ortaq böləni 180-in bölənləri çərçəsindən seçilməlidir. Orda ƏBOB-ı biz 180-in bölənləri çərçəsindən seçdik yaza bilərik 1. Onda ƏKOB olacaq 180. Taşı belə qəbul etdik. Yox, can 170 180 179 verməlidir. Onda olacaq 179. Demək, taşı əbubu 1 götürdük. Əkob oldu 179. 179 sadə ədəd olduğu üçün biz x və y ədədlərini ancaq 1 və 179 olaraq təyin edə bilərik ki, onların əbubu 1dir, əkoblardan hasilinə bərabərdir, yəni 179-a 179-u başqa cür vuruqlara ayırmaq mümkün deyil. E, bu da mümkün deyil, çünki bucaqlardan biri 1 e, bir ola bilməz, çünki şərt verildi ki, x də y də mütləq 1-dən böyük olmalıdır. Sonra növbəti 179 180-in bölündüyü ədəd 2 var, 2-ni götürə bilərik. Burda 2-ni qoysaq, cəmləri 180 olduğu üçün əkova 178 qoyacağıq. 178 qoymaq mümkündür. 178 qoymaq mümkündür. Hətta e, biz 178-lə 2-ni ədətlərin özləri olaraq da təyin edə bilərik. Yəni Əkov Əkov 178 və 2 bizə 178 verəcək. Əbo 178 və 2 bizə elə 2 verəcək. Qarşıqlı sadə değillər və biri digərinə ə, tam şəkildə bölünür. Yəni 178-ə qalıqsız şəkildə bölündüyü üçün əkob bölünənə 178-ə, əvob da kiçiyinə 2-yə bərabərdir. Cəmləri də 180 şərtini ödəyir, toplayanda göstərsən verir. Elə ən böyüyü elə 178-ənin fərqi olacaq. 178-dən 2-ni çıxırıq. çıxıb 2 bərabərdir 176. Cavabımız olur D variantı. Sonra əgər bu belə davam etməsəydi, yəni ta ki biz burada nəsə ə, ala bilməsəydik, mütləq 180-in bölənləri çərçəsindən əbovun qiymətləndirməklə, əbovu qiymətləndirib əkovu qiymətlər tapmaqla oradan biz bizdə lazım olanı axtarmalı idik. Keçə 13-ə. 13-də görənə veribdi. 13-də bizə yenə yəni, çox rəqəmli bir ədəd veribdi. A ədədinin rəqəmləri belədir: 3 2 0 4 5. 32045 yenə təkrarlanır. 32045. Sonra təkrarlanır yenə son 200 rəqəm olana qədər 32045. Ədədin 147-ci rəqəmi nəçədir? Burada baxırıq ki, hər 5 rəqəmdən bir təkrarlanma baş verir. Ona görə də o 147-ni 5-ə bölürük. Görə neçə dəfə tam yerləşir? 2 dəfə 10 4 yerləşmə 47-nin çarxına 9 dəfə 45 2 29 də nə belə tam ə, demək 5 rəqəmin 5-i də yerləşir, amma 2 dənəsi sonradan qalıq qaldığı üçün 147-ni 5-ə böləndə. Bu ə, 5 rəqəmli qrupdan ikinci rəqəmlə bitir. Deməli 32045 5, 5 rəqəmli qrupundan ikinci yerdə duran rəqəmlə bitir. Onu da qalıq əsasına təyin edirik. İkinci sırada bizə 2 gəlir, cavabımız olar elə B variantı. Sonra 14-ə baxaq. 14-də verilmiş ki, A və B natural ədədləri üçün A-nın B-yə hasili 1000-ə bərabərdir. A^5, A^5 və B^7 hasili ən çox neçə rəqəmli ədəd ola bilər? Gəlin burada a^5 b^5 yazaq, quraq b^2-yə. Bərabərdir. Sonra ab^5 yazarıq, vurarıq b^2-yə. ab-nin əvəzinə 1000 yazarıq. 1000^5 * b^2. E, o 10 də 10^3-dür. 10^3 qüvvətində 5 * b^2 bərabər olacaq 10^ 3 5 10 üstü 15 10 üstü 15 var olsun b üstü 2. İndi ə, biz burada b-ni təyin etməliyik. B-ni təyin etməliyik. B-yə nə verə bilərik? 10 üstü 15 onsuz da sabit, o dəyişmir. Burada b üstü 2-nin ən böyük qiymətini axtarmalıyıq. B üstü 2-nin ən böyük qiyməti. Aha. Bəs ə, belə deyək A, əgər bu B ədədi minin e, bölənidirsə, A-nı B-yə vuranda min alınırsa, deməli min B-yə də bölünür, A-ya da bölünür. B ədədi minin bölənidir. Biz bu B ədədini minin bölənləri içərəsindən təyin edə bilərik. Yəni a, minin hansı ki, bölündüyü ən böyük ədəd var, o ədəd ilə B-nin qiyməti olacaq ki, burada da ən böyük e, ədəd olsun minin də ən böyük böləni elə özüdür. Yəni B-nin əvəzinə min yazmalıyıq. Olacaq 10 ü 15 vurulsun minin kvadratı 10 ü 15 vurulsun 10 ü 3-ün kvadratı, yəni 10 ü 6. 10 ü nə alınır? 21. Ona görə burada hasil demək 1, sonunda nə deməkdir? 21 dənə sıfır deməkdir bir sonunda 21 sayda 0, 21 sayda. Yəni bu ədəd neçə rəqəmli olur? 22 rəqəmli. Cavabımız olacaq A variantı. Keçək 15-ə. 15-də verilir ki a vur b bərabərdir 16 üstü a bərabərliyində a sadə ədəddir, b isə tam ədəddir. A-ya deyilir ki a sadədir. Ver b - a fərqi aşağıdakılardan hansına tam bölünmür? A mütləq sadə olmalıdır. İndi 16 üstdə a-nın vuruqlarına bə, əgər araşdırsaq, görərik ki, əgər 16-nı 2 üstdə 4 qüvvətində ayazsaq, o ancaq 2 vuruqlarından ibarətdir. Yəni sağ tərəf ancaq 2 vuruqlarının hasilindən ibarətdir. Ə, əlbəttə ki, əgər biz a-ya qiymət olaraq sadə dədəhtarıqsa, Yalnız yeganə 2 ədədi uyğun gəlir. Başqa yolu yoxdur. Çünki 2-nin qüvvəti böyüdükcə 2^3, 2^4, 2^5 artıq həmin ədəd mürəkkəb ədədə çevrilir. Yəni biz a-ya yeganə 2 ədədini qoya bilərik. 1 də yazmaq olardı, ancaq 1 nə sadə, nə də mürəkkəb ədəd olduğu üçün yaza bilmərik. Biz sadəcə a-ya sadə qiymət axtarırıq. 2-ni yazdıq. 2 * b = 2^4 * 2, yəni 8. B də bərabər olacaq 2^8/2. Yəni 2 üstü 7-yə 128 verir. A, B minus a fərqi 128 - 2-yə bərabərdir. B-dən a-nı çıxanda 126 alırıq. 126 ədədi 4-ə bölünmür. Elə A variantıdır. Cavab burda. 3-ə bölünür, 32 verir. 21-ə bölünür, 6 dəfə düşür. 7-yə də bölünür. 18 verir. 14-ə -də, də bölünür. 14-də 9 dəfə. 9 dəfə düşür. Yəni tam bölünür. Bir dənə A-ya A, A variantdakı 4-ə bölünmür. 16-cı suala baxaq. 16-da verilir ki, A natural ədədi üçün EOB A və 5A + 12 A-ya bərabərdir. A-nın ola biləcəyi qiymətlər sayı tapın. Bu halda mümkündür ki 5a + 12 ədədi a dədətinə qalıqsız şəkildə bölünsün. Yəni bu gördüyümüz kəsrin nəticəsi necə dədə olsun natural. 5 + 2 kəsrin cəmi şəkində yazırıq. 12 bölünsün a natural ədəd olması üçün a-ya 12-ni bölənləri çarsından qiymət verməliyik. 1 vermək olar, 2, 3, 4, sonra 6 və 12. Yəni bu 6 qiyməti verəndə həmin kəsrimiz natural ədədə çevriləcək və 5a + 12 də a-ya qalıqsız şəkildə bölündüyü üçün ən böyük ortaq böləndə a-dəninə bərabər olacaq. Cavab olur burada 16-cı sualda b variantı. Sonra 17-yə baxaq. 17-də verilir ki abob abob x 12 bərbərlə 2 şərtinə ödəyən neçə müxtəlif iki rəqəmli x natural ədədi var? X və 12 ədədlərinin əbobu 2-dən böyük olmalıdır. Burda əbob 2-dən böyükdirsə hansı ədədlər ola bilər? 2 də ola bilər, 2-dən böyük bərabərlə 2, 3, sonra 12-ni bölənləri 4 6 və 12. İndi 2-yə bölünən ədədləri sayaq, iki rəqəmli ədədləri. İki rəqəmli ədədlərdən ilki 10-dur, sonuncusu da 98-dir. Yəni 98-dən çıxırıq 10-u, bölürük 2-yə, nə bir gəlirik. 88-i 2-yə bölük 44, üstünə 1 gəldik, 45 verir. 2-yə bölünənlərin çərçivəsində 4-ə bölünən bölünənləri də saymışıq. Sonra 12-yə bölünənlər də həmçinin 2-yə bölünənlərin çərçivəsində mütləq var qaldı orada 3-ə və 6-ya bölünənlər, yəni bunları artıq biz saymışıq. 3-ə və 6-ya bölünənləri necə sayaq? 3-ə bölünənləri ayrıca tapıram. 99-dan çıxıram 12-ni. Bölürəm üçə, üstünə 1 gəlirəm. 99-dan 12 çıxanda 87, üçə bölürəm 29, üstünə 1 gəlirəm 30. Sonra 6-ya bölünənləri sayıram. 96-dan çıxıram 6-nı. Bölürəm 6-ya, üstünə 1 gəlirəm. O, ha, hə, 12 yazmalıyamı? İki rəqəmlər sayılır. 12-ni çıxdıq, verir 84, 6-ya bölürük 14, nə bir gəlirik 15. Bu 15 dənə isə 45-in də içində sayılır, yəni bu 6-ya bölünənlər. Çünki həm 2-yə, həm də 3-ə bölünənlər 6-ya bölünür. Həm də 30-un içində sayılır. Ona görə biz bu 30-dan 15-i çıxmalıyıq. 15-i çıxanda 15 dənə sadəcə 3-ə bölünən ədədləri olur. Və 45-lə də bu 15-i cəmləyəndə 45 + 15 60 də nə belə ədədin, iki rəqəmli ədədin 12 ilə əbubu 2, 3, 4, 5, 6, 12 ədədlərinə bərabər ola bilər. Yəni 2-dən böyük bərabər olacaq. Cavabımız olur burada D variantı. Sonra 18-ci suala baxaq. 18-ci sualda verilib ki 4x + 5y x^7z = 60. Tənliyin kökləri müxtəlif natural ədədlərdir. Yəni x fərqlidir, y o da fərqlidir, z. x + y + z cəminin ən böyük qiymətini tafdan. Əgər bu cəmlə ən böyük qiymət nəxtarırsa, x y z-i də mümkün qədər böyük seçməli və burada ə, 7 * z, 5 * y, 4 * x. Əmsalı ən böyük olan 7-dirsə, z ən kiçiyi seçməliyik ki, digər ədədlər daha da böyük olsun. Z-i mən 1 seçsəm, y-ə də 1 versəm, tutaq ki, ən kiçiyi bir-birindən fərqli olmalıdı deyə bir-birindən götürə bilmirəm. Deməli burada mən y-ə bir qiymətini verə bilmərəm. 2 də verəndə 5-lə 2-ni vururam 10, 17. 60-dan 17 çıxıram, aldığımdə 4-ə bölünmür. 3 versəm nə olar? 3 verəndə 15, 7 22, 60-dan 22 çıxıram 38 yenə bölünmür. 4 də versəm olmayacaq. Verəndə 5 verəndə 5-i 5-ə 25, üstünə 7 gəlirəm 32, 60-dan 32 çıxıram 28. 28 də 4-ə böləndə 7 verir x-ə 7, y-ə 5, z-ə 1 versək, x y z cəminin ən böyük qiyməti 7 + 5 + 1 cavab olacaq 13. Variant olur C variantı. 19-a baxaq. 19-da verilir ki, iki rəqəmli ədədin rəqəmləri cəmi 12-dir. Bu ədəddən 18 çıxdıqda tutaq bir xy ədədidir. Rəqəmlər cəmini verib 12-dir. 18 çıxanda A verilmiş ədədin rəqəmlərinin tərsi düzülmüş iki rəqəmli ədəd alınır. Yəni yx ədədi alınacaq. X ilə y-nin cəmi 12-dir. Mərtəbə toplamların cəmi şəklində ayırsaq 10x + y - 18 = 10y + x ə, Hərfləri bir tərəfə yığsaq 9x - 9y = 18, x - y = 2 x+y də 12-yə bərabərdir. 2x = 14-də x də bərabərdir 7-yə. y də Y'də bərabər olacaq 5-ə. Verilmiş ədədin rəqəmləri hasilini tapın. 7 * 5 cavab olur 35 variant olur. 19-da C variantı. 20-yə baxaq. 20-ci sualda verilib ki, m ədədinin 5 ədədinə bölünməsindən alınan natamam qismət 14-dən kiçikdir. m-i 5-ə böldük. Na tamam qismətdə x aldıq, qalıqda y və x 14-dən kiçikdir. M tapmaq üçün na tamam qisməti bölənə vurub üzərinə qalığı əlavə edirik. M-in ən böyük qiymətini axtarırıqsa, burada x və y-ə mümkün qədər böyük qiymətlər seçməliyik. 14-dən kiçik x-ə ən böyük qiymət 13 vermək olar. y-də mütləq böləndən, yəni 5-dən kiçik olmalıdır deyə ən böyük qiymət 4 seçə bilərik. 65 + 4-də cavabda verir 69 variant olur. Y variantı. Keçək test 9-a. Test 9-da 1-ci suala baxaq. 1-ci sualda verilir ki, A = 240 ədədinin natural bölənlərindən neçəsi 12-nin də bölünənidir? 240-ı sadə vuruqlara ayırmaq lazımdır. 2-yə bölürük, 120, 2-yə bölürük, 60, 2-yə böldük, 30. 2-yə bölündük 15, 3-ə bölündük 5, 5-ə 1 dənə. Yəni 240 bərabərdir 2 üstdü 4 vurulsun 3 üstdü 1 vurulsun 5 üstdü 1. Və 12-ni sadə vuruqlara ayırsaq 2 üstdü 2 vurulsun 3 üstdü 1. Və 240-ın çərçindən 2 üstdü 2 vurulsun 3 üstdü 1 vuruğunu ayırıram, 3 üstdü 1 ayırdım. Yerdə nə qalır? 2 üstdü 2 qalır, 5 üstdü 1 qalır. O 2^2 * 3^1 vuruğu mütləq hər bir tapdığımız natural bölənin çərçivəsində iştirak etməlidir ki, aldığımız bölənlərin hər biri də 12-nin də bölünəni olsun. İndi bu 2^2 * 5^1-in natural bölən sayı tapıram. 2^1 * 1^1 * 3 * 2 = 6. Cavabımız olur birinci sualda 6 A variantı. Sonra keçək ikinci suala. 2-də e, yenə biz 300-ü sadə vuruqlara ayırmalıyıq. Çünki a-nı sadə vuruqlara ayırıb verib 2^5 3^3 və 5^4. 300-ü sadə vuruqlara ayırsaq 2-yə bölürük, gözəldir. 2-yə bölürük 75, 3-ə bölürük 25, 5-ə bölürük 5, 5-ə 1 dəfə. Yəni 300 = 2^2 * 3^1 * 5^2. İndi bu 300 ədədini yuxarıdakı A ədədinin sadə vuruqları ayrılışından ayırırıq. Ayırdıq 2^2 * 3^1 * 5^2. Bu 300-ü verdi. Vural nə qalır? 2^3 qalır, 3^2 qalır və 5^2 qalır. Həmin bu mötərzənin çərəsində qalan ədədin sadə vuruqlara ayrılışından istifadə etməklə natural bölən sayını tapırıq. E, onda yazmalıyıq 3^1, bir. qüvvətləri bir-bayda artırıb bir-birinə vuruq. 2^1 bir və 2^1. 4 * 3 * 3 cavab verir 36. E variantı. Soru 3-cü sualda, baxaq. Üçüncü sualda en tipli sualdır. 9 yüzü ilk önce sadə vurğuları ayırmalıyıq. 2'ye bölürük. 450. ikiye böldük. 225. 3'e böldük. 75. 3'e böldük. 25. 5'e bölündü. 5. Beş, 5'e bir dene. 900 beraberdir. 2 üstü 2, 3 üstü 2 ve 5 üstü 2. Ə indi 15-i ayırsaq burdan 15 1 3 1 də 5 deməkdir. 1 3 vuruğunu bir də 5 vuruğunu ayırırıq. Artıq bu bizim üçün 15-i ifadə edir. Yerdə nə qalacaq? 2 üstdə 2 qalır, bir dənə 3 qalır, bir dənə də 5 qalır. Və mötərizənin tərəsində alınmış yeni ədədin sadə vuruqları ayrılışından istifadə edib natural bölən sayı tapılır. 2 üstdə 1, 1 üstdə 1 və 1 üstdə 1 3 vurulsun 2 vurulsun 2 cavab olur 12 variant A variantı 4-ə baxaq Biri digərinə bölünməyən 2 ədədin ən kiçik ortaq bölünəni 630-dur. ƏKO AB 630-a bərabərdir. Ən böyük ortaq böləni ƏBO AB 18 olarsa bu ədədlərin cəmini tapın. Əgər biz bunları bir-birinə bölsək, ortaq olmayan sadə vuruqların hasilini, yəni c-ni müəyyən edə bilərik. 5 dəfə çox olacaq, 4 dəfə çoxdur, 3 dəfə yerləşir. 54 çıxanda 90. 90-ın içərisində 5 dəfə 35-dir. Yəni a və b ədədlərinin ortaq vuruqların hasili 18-dir, yəni hər ikisində 18 vuruq iştirak eləyir. Ortaq olmayan vuruqlar hasili 35-dir. Biz də 35-i ələ əlməli ki, ə, yəni ə, elə iki ədədin hasil şəklində göstərməli ki, onlar bir-birilə qarşılıqlı sadə olsun, ortaq vuruğu olmasın. Ya 1 vuraq 35 yaza bilərik, ya da 5 vuraq 7 yaza bilərik. Amma 1 vuraq 35 yazasa olsa, bu ədədlərdən b ədədi a ədədinə və yaxud ki, ab-yə bölünər. Yəni indi biz 18 vuraq 1, b-ni də 18 vuraq 35 təyin etdiyimiz üçün b a-ya bölünmüş olur ancaq bu şərta uyğun deyil çünki deyir ki, biri digərinə bölünmür. Yəni burada mütləq biz 35-i 5 vuraq 7 şəklində ayırırıq, ta ki a-ya 18 vuraq 5 deyirik və ya da 18 vuraq 7 deyirik. Bu ədədləri tapaq, 90, sonra da cəmləyəcəyik. 126. Cəmləyəndə verəcək 6 1 yazıram. 1 yadda 216 cavab olur B variantı. Sonra 5-ci suala baxaq. 5-də verilib ki, 8 faktorial bölünsün 2 üstdə 7 ədədinin natural bölənlərinin sayını tapın. Bu ədədin natural bölənləri sayını tapmaq üçün onu sadə vuruqlara ayırmalıyıq. 8 faktorial 1-dən ardıcıl olaraq 8-ə qədər natural ədədlərin hasilini göstərir. 7, 6, 7, 8. 6, 7 və 8. 2 üstdə 7-ni də məxrəcdə yazdıq. Burada ə, surətdə 2 üstü nə alınır görək. 2 üstdü 1 4-ü 2 üstdü 2 yazırıq. 8-i də 2 üstdü 3 yazırıq. Altında 2 vuraq 3 yazsa 1 3 4 4-ün üstdə 1 gəldi. 5, 5-in üstdə 5, 5 üstdə 3 gəldi 8. Heç 6-nı da ayırmayaq. 6 qalsın. 1 2 1-də yox. 6-nı ayırmalıyıq. Dəqiqə. 6-nı 2 vuraq 3 yazıram. Demək, 1 üstünə 2 gəlirəm, 3, 3 üstə 1 gəlirəm, 4, 4 üstə 3 gəlirəm, 7, 2 üstü 7 verir. Nə qalır? 3 qalır. 4 getdi, ixtisar getdi, 6-ninkisi getdi, 3 qaldı. 8 də getdi, bir dənə 3 qalıb, bir dənə 5 qalıb, bir dənə də 7 qalıbdı. Yəni 2 üstü 7, 3 üstü 2, 5 üstü 1 və 7 üstü 1. 7 üstə 1 gəlir. Qüvvətləri bir-bir artırıb bir-birinə vuraq. 2 üstə gəl 1, 1 üstə gəl 1 və 1 üstə gəl 1. 8 vuraq a 2 üstə 7 ixtisar gedir. Məxrəcdə 2 üstə 7 var axı. Ayırdıq ki, ixtisar aparaq. Aa, i̇xtisar gedəndən sonra burada qalmır 2 üstə 7. Sadəcə qalır 3 üstü 2 qalır. 5 üstü 1 qalır, 7 üstü 1 qalır. Olur. 2^1 * 1^1 * 1^1 3 * 2 * 2 cavab verir 12 variant olacaq. E variantı. 6-ya baxaq. A və B müxtəlif natural ədədləri üçün a ilə b-nin cəmi 216-dır. ab 18-dir. Aha, 18-dir. a - b fərqi aşağıdakılardan hansı ola bilər? Əgər A və B ədədlərinin ƏBOB-u 18-dirsə, onda A-nı biz 18x, B-ni də göstərə bilərik 18y şəklində. Burada x və y ortaq olmayan sadə vuruqların hasilidir. 18x-nı 18y-ni cəmləsək 216 alınır və x+y alınacaq 1 dəfə 2, 12. Ortaq olmayan sadə vuruqlar hasili 12 olur, cəmi 12 olur. X-ə nə deyə bilərik? 1-lə 11 deyə bilərik, 2-ni 10 deyə bilərik. Amma 2-ni 10 olmaz, ortaq olmayan sadə vuruqları, yəni ortaq olur. Yəni 2-nin 10-u ortaq sadə vuruğu olur, ancaq ortaq vuruqlar olmamalıdır. Yəni qarışıqlı sadə olmamalıdır x, y ədədləri. 3-lə 9 deməmirik, 4-lə 8 deməmirik, 5-lə 7 demək olar. 6 ilə 6-dır deyə bilmirik. Ya 1, 11-dir, ya da 5 7-dir. 1, 11 ya da 5 7. Aynan B-nin fərqini deyir. Aha. 11 11 1. A-ya biz böyük qiyməti götürməliyik. Aynan B-nin fərqi müsbət veribsə A-ya böyük qiymət seçməliyik. Yerini dəyişdirək. 7 5. Demək 11 1 7 5. 11 1 7 5. Bunu da silirəm. Osta lazım deyil. 7 5 A - B bərabərdir 18x - 18y, yəni 18*x - y. 11 1 qoysam, 18*11 - 1 180 alınır. 18*7 ilə 5 qoyuram, 7 - 5 36 verir. Hansı ola bilər? Deyil 36 ola bilər. Cavabımız da var. 7 yerlə ola bilməz. 7-yə baxaq. 7-də əkör 2x - 1/2 və 2x + 1/4 = 49.5 veribdi x-i tapın. Kəsrin əkörünü hesablayarkən qayda belədir. 1/2 və 1/4 qarşıya keçiririk. 1/2 * 4 şəklində. Sonra əkör sarpaz vurur ruh 4 vurulsun 2x - 1 və ə, 2 vurulsun 2x + 1 bərabərdir 49.5 Burdan əko 2-ni də ortaq vuruq kimi qarşıya keçitmək olar. 2 vurulsun əko 2 vurulsun 2x - 1 və 2x + 1 bərabərdir ə, 49.5 * 2 * 4 2-lər ixtisar gedəcək. 49.5-i 4-ə vursaq 0 2-də 36 8 yazıram. 3-də 198. İndi bu mötərizənin içindəki ədədlərdən 2x-1-in 2x+1 ardıcıl ədədlərdir. Və ortaq vuruğu olmadığı üçün elə 2 vursun 2x-1 * 2x+1, yəni ardıcıl tək ədədlərdir. Ardıcıl tək natüral ədədlərdir. Ardıcıl yox, ardıcıl təkdilər. Bərabər olacaq 198-ə. Qarşılıq sadə olduqları üçün hasillərinə bərabər olacaq. Yəni 2-ni nəzərə almadan dedim də, 2-ni nəzərə almamışam. 2-nonsuz da burada vurmuşam. Sonra 2-yə böləndə burada olur 99. 4x2 - 1 = 99-a. 4x2 = 100-ə. x2 = 25-ə. x də bərabərdir 5-ə. İxtisan qiymətini tapın deyir, cavab olur E variantı. 8-ə baxaq. 8-də a³a-1 və 3a^5 = 3a^5 verilibdi. Demək nə verib? a-1 və 3a^5-i 3a^5 veribdi. Bu deməkdir ki, 3a^5 ədədi a - 1-ə tam şəkildə bölünür. Gəlin baxaq görə a-nın hansı qiymətlərində bu kəsir natural ədədə bərabər olacaq. Demək, 3ü 3a - 3 yazsam, üstə gəl, 8 yazmalıyam. 3ü ortaq vuruq çıxardıram. a - 1 bölünsün a - 1 üstə gəl, 8 bölünsün a - 1 yazaraq. Burda a - 1-lə ixtisar gedir. 3 üstə gəl, 8 bölünsün a - 1. a - 1 burada 8-in bölenləri ola bilər. Yəni 1 ola bilər, 2 ola bilər, 4 ola bilər, 8 ola bilər. 1 olmaz çünki a-ya biz natural qiymət verməliyik. a da özü natural olmalıdır. A 1 ola bilər. 1 ola bilər. Hə, cəm edə bilərəm. Onda a da naturaldsa, a-ya biz qiymət 2 versək 1 alırıq, aşağıdan yazaq. a = 2. Sonra a-ya 3 versək ə 2 alırıq. Sonra 5 versək 4 alınır, bir də 9 versək 8 alınır. 2 3 5 9. 2^3^5^9 14 14 üstə 5 gəldə 19 verir. Cavab olur E variantı. 9-a baxaq. a = 2^m vurulsun x^m natural ədədinin bölənlərinin natural bölənlərinin e, 15-i 12-ni də bölənəldir. Natural bölənlərindən 15-i 12-nin də bölənidir. Burdan 12-ni ayırmalıyıq biz. 12 bərabərdir 2 üstdə 2 vurulsun 3 üstdə 1. Ayırsaq e, 2 üstdə m vurulsun 3 üstdə m -i. gərək bölək 2 üstdə 2 vurulsun 3 üstdə 1-ə. Bərabər olacaq

bərabər 0-a baxaq görə nə deyir m+n cəminin a burada n-dir biri. Biri n-disə düz yazmadım. Bura n yazmalıyam. n n n yazsam bura da n yazıram n-1 Baxam, digərinə n - 1, m - 2, n - 1. Üstünə bir gəldik, n olur. Aha. İndi baxaq. n - 1 vuraq n 15 verməlidir. m / n-in ən kiçik qiyməti. 15-i biz necə ayıra bilərik? 1-lə 1-lə 15-in hasili kimi, 3-lə 5-in hasili kimi, 5-lə 3-ün hasili kimi, 15-lə 1-in hasili kimi. Birinci hal uyğun uyğun gəlir. N-ə biz 15 veririk, M-ə də 2 veririk. M = 2 birinci halda, M 2-dir. N də 15-dir, düz gəlir. İkinci halda M-ə veririk 4, N-ə də qiymət veririk 5, bu da uyğun gəlir. Sonra M-ə veririk üçüncü halda 6, N-ə veririk 3. Dördüncü halımızda M-ə veririk 16, N-ə veririk 1. İndi baxaq. Ən kiçik qiymət bizə lazımdır. Ən kiçiyi 6 ilə 3-ün cəmi və ya 4 ilə 5-in cəmi 9 verir. Yəni ən kiçik olar ola bilər. 4 + 5 = 6 + 3 = 9-a. Ən böyük qiymət də 15 ilə 2-nin cəmi və ya 16 ilə 1-in cəmi 17 olardı. Cavab 9-da B variantı olur. 9. Sonra 10-cu suala baxaq. 10-cu sualda verilib ki, a = 2^5, 3^5, 4^5 və 5^5 ədədinin 7-yə bölünməsindən alınan qalığı tapın. İndi 2^5-nı 5^5-i 3^4-lə də 4^5-i uyğunlaşdırsa, 2 ilə 5-in cəmi, yəni əsaslar cəmi 7 verir. Sonra 3 ilə 4-ün cəmi 7 verir. Tək qüvvətlər üçün 5 tək ədəddir. Hərçə və eyni qüvvətlər üçün həm qüvvətlər eyni olmalıdır, həm də təkədullu olmalıdır. Əgər əsasların cəmi 7-yə bölünürsə, onda həmin qüvvətlərin cəmi də 7-yə bölünəcək. Yəni 3^4-nə 4^5-in cəmi 7-yə bölünürsə, qalıq 0 verir. Sonra 2^5-nə 5^5-in də cəmi 7-yə bölünürsə, yenə qalıq 0 verir. Ona görə də qalığımız burada yekunda nə bərabər olacaq? 0-a. Cavabımız olur C variantı onda. Sonra 11-ə baxaq. Cəmi 52 və ən böyük ortaq böləni 4 olan iki natural ədədin ortaq olmayan sadə vuruqları hasilinin ən böyük qiymətini tapın. A və B ədədinin e, cəmi 52-dir. Ortaq böləni 4-dürsə, A-nı biz 4x, e, B-ni də 4y şəklində təyin edə bilərik. Cəmi 52 verir. Əgər 4-ü ortaq vuruq çıxarıb 52-ni də 4-ə bölsək, e, x-nə y-nin cəmi 13 olar. Burada x və y ortaq olmayan ortaq olmayan sadə vuruqlar hasilidir. Yəni A-nın sadə vuruqları hasilidir, hansı ki B ilə ortaq olmayan x-dir. B-nin də A ilə ortaq olmayan sadə vuruqların hasili də y-ə bərabərdir. Burada x və y bir-biri ilə ortaq olmayan sadə vuruqlar hasilini göstərirsə, onda biz onu 1 ilə 12-nin cəmi şəklində göstərə bilərik. 1 ilə 12-nin ortaq vuruğu yoxdur. 2 ilə 11-in e, cəmi şəklində göstərmək olar. 3 ilə 10-da ola bilər, 4 ilə 9-da ola bilər, 5 ilə 8-də, 6 ilə 7-də. Yəni bunlar ola bilər. E, hasilinin ən böyük qiyməti. Burada hasilin ən böyük qiyməti 6 * 7 = 42 sonuncu halda uyğun gəlir. Yəni cavab olur E variantı. Səvrə 12-yə baxaq. 19-cu sualda verilib ki Əbu, a b + 2b və 2a - 3b 2-yə bərabərdir. 2a - 3b bölünsün a + 2b-yə 11/16-dır. Burada çarpaz vururuq. 32a - 48b bərabər 11a / 32 b-yə 32a-dan 11a-nı çıxanda 1 21a bərabərdir 80 b-yə Bir də baxaq. Ə, demək 32a - 48b Hə burda düz yazmamışıq. 11i 2b-yə bura da 22 verir. 22b 22 ilə də 48 cəmliyində 70 olacaq. 7-yə böləndə 3a = 10b-yə. a-ya 10x, b-yə 3x deyə bilərik. a 10x b 3x. Bunu above-da nəzərə alsaq 10x + 2 * 3x. Demək a + 2b = 10x + 2 * 3x 16x. Sonra 2a - 3b = 2ni vururam 10x-ə 20x, minus 3-ü vururam 3x-ə 9x bərabər 11x-ə. 16x və 16x və 11 x-dən əgər x-i ortaq vuruq çıxartsam, x-i ortaq vuruq çıxartsam 16 ilə 11 qarşı tərəfi sadə olacaq. Yəni x vurulsun əbov 16 11 bərabər, ki, 16 -nin, 11 -nin 1, bərabər 2. 16 ilə 11-in əbovu 1dirsə x * 1 = 2dirsə x-in qiyməti 2 olur. a - b = 10x - 3x. Burdan 7x alırıq və x-in qiymətini yerinə qoysaq 7 * 2 cavab verir 14. A variantı. Sonra 13-ə keçək. 13-də verilib ki A = 2^3 3^2 və 5^4 B = 2^4 3^5 və 5^3 ədədlərinin ortaq natural bölənləri. Ortaq natural bölənlərindən neçəsi 30-un bölünənidir? ilk öncə bu ədədlərin ən böyük ortaq bölənini ə, ən böyük ortaq bölənini tapaq. Ə, ən böyük ortaq bölən 2 üstdü 3. 2 üstdü 4-dən 2 üstdü 3-nün ortaqı 2 üstdü 3-dür. 3 üç üstdü 2-nin 3 üstdü 5-in ortaqı 3 üstdü 2-dir. Qüvvəti kiçik kiç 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 olanı götürürük. 5 üstdü 3-nün 5 üstdü 4-ün də ortaq olanları 5 üstdü 3-dür. Kiçik kiç olanlarını götürdük. Sonra bunu bölməliyik 30-a. Ki görək 30-u ayırsaq nə qalır orada? 30 da 2 vuraq, 3 vuraq, 5 deməkdir. Böləndə qalır 2^2, 3^2 və 2^2 3^1 3^1 və 5^2. İndi bu aldığımız ədədin natural bölən sayı tapırıq. Yəni 2^1 bir, qüvətləri bir-bir artırıq, vuruq bir-birinə. 1^1 bir bir və 2^1

Ortaq natural bölən sayı tapmaq üçün bu ədədlərə ƏBOB tapılmalıdır. ƏBOB A B = 2 üstdə 3-lə 2 üstdə 6-dan qüvvəti kiçik olan 2 üstdə 3-dür. 3 üstdə 4-lə 3 üstdə 2-dən qüvvəti kiçik olan 3 üstdə 2-dir. 5 üstdə 6 və 5 üstdə 4-dən 5 üstdə 4 yazırıq. 7 üstü 5 və 7 üstü 7-dən də 7 üstü 5-ə seçirik. Natural bölən sayını tapmaq üçün qüvvətlər bir-birinə bir vahid artırıb bir-birinə vurulur. 3^1, 2^1, 4^1 və 5^1 olacaq 4 * 3 * 5 * 6 20, 20-ni 6-ya, 120-yə vururuq, 360 cavab olur. C variantı. 15-ə baxaq. 15-də də, də yenə A və B ədədlərinin sadə vuruqları ayrılışı verilib. 2^2, 3^3, 5^2 və 7^4. B ədədi də 2^ 2^3, 3^2, 5^2 və 11^6. Ədədlərin ortaq natural bölənlərindən neçəsi 45-in bölünənidir? Ortaq natural böləni tapmaq üçün yenə ƏBOP tapılır. ƏBOP bərabərdir. a b bərabərdir. 2 e, üstü 2, 2 üstü 3-dən kiçiyi olan 2 iki üstü 2-dir. 3 üstü 3 və 3 üstü 2-dən 3 üstü 2. 5 üstü 2 elə ortaqdır. A digəri 5 üstü 4-dür ə qanonlarını düzməyə yazmışam. 2^2 3^3 5^2 7^4. Sonra b-ni verib 2^3 3^2 5^4 11^6 düzdür. Onda 5^2-ni seçirik. 7^4 və 11^6-dan heç ortaqı yoxdur. Bu ortaq natural böləndi ən böyüyü Bütün ortaq natural bölənlər bu ədədin bölənləri çərçivəsində yerləşir. İndi həmin bu ortaq natural bölənlərinin neçəsi 45-in bölünənidir? Buna görə bunu 45-ə bölməliyik. 45-i sadə vuruqları ayırsaq 3 vuraq 5 üstü 2 alarıq. Yox, 3 üstü 2 vuraq 5. 3 üstü 2 3 üstü 2 vuraq 5. Böləndə nə qalacaq? 2 üstü 2, 2 və 5 üstü 1. Ve aldığımız bu ededin natural bölen sayını tapırıq. 2 üstüne gel 1 vurulsun. 1 üstüne gel 1. 3 vurulsun 2. Cevab olur 6. S variantı. Sonra keçey 16'ya. On, on altıda verilip ki A, B, S, D, Y 5 rəqəmli a, natural adedir. AB üç rəqəmli ədədi ilə CD-yi üç rəqəmli ədədinin hasilinin üzərinə AB və CD-yi əlavə etməklə alınır. Buradan biz ABCD-yi ədədindən bu CD-yi ədədini çıxa bilərik. Çıxanda y-dən y çıxılır 0, d-d çıxılacaq 0, c-dən c çıxırıq 0. Qalır orada AB sonunda 30 bərabərdir. AB vurulsun eh CDY CDY üstəgəl 1. Belə yazmaq olar. Bu ədəddə bizə bu birinci ədəd ki var soldakı AB vuraq 1000 deməkdir. Bərabərdir AB vuraq CD y + 1. Haonda AB ilə AB bir-birinə bərabər olduğundan CDY bərabər olacaq 1000 - 1. Olur 999. CD = 9-a, D də = 9-a, Y də = 9-a. Burada CDY-yə bağlı bir şərt verilmir ki, bir-birindən mütləq fərqli olmalıdır. Yəni bir-birinə bərabər ola bilər. Qaldı sadəcə a ilə b. A ilə b-yə də mümkün ən böyük qiymət seçməliyik, ancaq seçdiyimiz qiymətlər əlbəttə ki bir-birinə fərqli olmalıdır, çünki orada şərt verilib ki, a b-dən fərqli olsun. Bu üçünü cəmləyəndə bizə verir 27. 27-nin də üstünə 9-la 8 götürsək, 9-la 8 götürə bilərik. A-ya 9 verərik, b-yə isə 8 verərik. Yəni ən böyük rəqəmlər götürdük. Bir-birindən fərqli olduğu üçün də birini 9, birini 8. 27-nin üstünə də 9-la 8-i əlavə edərik. 36 üstünə 8 gələndə cavab olacaq 44 variant olur. A variantı 16-cı sualda. Sonra 17-yə baxaq. 17-də bənzər sualdı. Sadəcə üç rəqəmli ədəd verilib. AB vurulsun B üstəgəl a b üstə gəlsə yenə burada ab-yəc ədədindən c-ni çıxanda qalır ab sonunda 1 0 ab-ni ortaq vuruq çıxardıram b üstə 1 bu ab sonundakı ab sonunda 0 yəni üç rəqəmli ədədi biz göstərə bilərik ab vurulsun 10 şəklində ab vurax b üstə 1 ab-lər getsə b üstə 1 10 olur və burdan b-nin qiymətini tapırıq ki 9 olmalıdı ABS-nin ən kiçik demə, ədədin ən kiçik qiymətinin rəqəmləri cəmi lazımdır. Ə, ən, ən kiçik qiymət. B-nin qiymətinin haqqında göz fikrimiz var. B-yə tutaq ki 9 qoyduq. Burada A ilə C qalır. Fərqli olmalı deyə bir şey yoxdur. Ən kiçik A ilə C-yə ən kiçik A-ya 1 qiymətini verə bilərik. C-yə də 0 qiymətini vermək olar. C-yə 0 verə bilərik, yəni kiçik. A-ya verə bilməsək də C-yə verə bilə bilərik. Deməli bu həmin bu ABC ədədinin ən kiçik qiyməti nə olur? 190. 1 + 9 + 0 rəqəmlər cəmi lazımdır. Cavab verir 10. Variant olacaq. 17-ci sualda D variantı. 18-ə baxaq. 18-də verilib ki, A əbob əbob AB = 5-ə və 12 vurulsun a b bərabərdir 35 vurulsun a/b olarsa a/b cəmini tapın. Xoşumslim. Burdan yazmaq olar ki a/ üstə, b = 12 * ekob ab / 35 35-ə sonra ekobun da əvəzinə ekobun əvəzinə ə, yazmaq olar ab / 5 çünki ekobla abobun ab / 5 hasilı a * b verir. 5-i də məxrəcə yazacam. 5 * 135 35 5 vurulsun 35 A + B bərabər olacaq 12 AB bölünsün 5i də 35-ə vuranda 5 x 175 A-ya deyək 5x A-ya deyək 5x B-yə deyək 5y Burda x və y ortaq olmayan sadə vuruqlar hasilidir. A və B üçün ayrıcalıqda. 5x + 5y = 12 vurulsun. 5x vurulsun, 5y bölünsün 175. 5-ə böləndə olacaq 2 dəfə, yox 3 dəfə. 35 elədir də 35. Burdan da 5-i ortaq vuruq çıxartsaq x + y = Yenə 5-ə bölünür. 7, 7-ni də 5-ə vuran da burada olur 35. 35-i olsun x/y = 12xy. x/y = 12-y, xy də 35-ə bərabər götürsək. x/y = 12, xy də bərabərdir 35. E, toplayanda 12 vuran da 35 verən ədədlər əlbəttə ki 5 və 7-dir. X-ə 5 götürək, y-ə də 7 götürək. Və aparıb yerinə qoyaq. 5-i 5-ə vururam, cavab verir 25. 5-i 7-yə vururam, cavab verir 35. Cəmliyəndə də alıram 60, cavab olur burada D variantı. Sonra 19-a baxaq. 19 nə verir? 19-da verib ki, x 25y 4 rəqəmli ədədi 5-ə böləndə qalıqda 3 alınır. Onda 5-ə bölmə əlaməti son rəqəmə görədir. Son rəqəmi 0 və ya 5-nə bitirsə bu ədəd 5-ə bölünəcək. Ancaq qalıqda 3 alınırsa y ya 3-də ya da 8-dir. 0-nı dəyişgəldim 3, 5-ə dəyişgəldim 8. Bu ədədin 18-ə bölündüyünü bilərək. 18-də bölünürsə 2-yə də 9-a da bölünür. Onda 3 ola bilməz y. Yarıq. Demək y-nin dəqiq qiyməti 8-dir. -də. Rəqəmlər cəminə baxmalıyıq ki, 9-a də bölünsün. x üstəgəl 2 üstəgəl 5 üstəgəl 8, -də. x üstəgəl 15 verir. x-ə vermək olar 3, 18 verəcək. 12 yerində 27dır, ancaq 12 rəqəm deyil. Deməli x-ə verə bilərik 8, y x-ə verə bilərik y-ə verə bilərik 8, x-ə verə bilərik 3. Xy hasilini tapırıq. 3 vur 8 cavab verir 24, E variantı. 20-ci suala baxaq. 20-də a = 2^3 * 3^m - 2, 2 * 5^n və b = 2 üstündə k - 1 vurulsun 3 üstü 2 vurulsun 5 üstü 2 ədədləri üçün əkob ab 10800dür. Əkob ab 10800-ə bərabər olarsa m + n + k cəminin böyük qiymətini tapın. Burada biz böyük vuruqların burada əkob Yəni 2 ədədin sadə vuruqları ardıcıllığı və elibsə, əkob qüvvəti böyük olan vuruqların hasilindən yaranıbdı. Yaxşı olar ki, 10800 vuruqları ayrı-ayrı görək. 2, 3, 5-dən hərəsindən neçəntə iştirak edir? 2-yə bölsək 54, 2 sıfırda artırırıq. 2-yə bölürük, 2700. 2-yə böləndə 1350, 2-yə böləndə 675 3-ə bölünürmü? Bölünür. 225 3-ə bölünür. 75 3-ə bölünür. 25 5-ə bölünür. 5, 5-ə 1 dənə. Yəni 10800 bərabər olacaq 2^4 3^3 və 5^2. 2^4 3^3 və 5^2. Birinciyikiyə baxaq. Birində 2 üstü 3 verib, digərində 2 üstü k - 1. Ancaq əlçovda 2 üstü 4 yazılıbsa, demək böyük qüvvət 4 olubdu. Bu o deməkdir ki, k - 1 4-ə bərabərdir və k-nın qiyməti 5-dir. Sonra 3 üstü n - 2 və 3 üstü 2-dən böyük qüvvət 3 üstü 3 seçilibdi. Və bu deməkdir ki, n - 2, yəni 2 kiçik olduğundan n - 2 böyük olacaq, 3-ə bərabərdir və n 5-ə bərabərdir. Sonra 5 üstü n və 5 üstü 2-dən də 5 üstü 2-ni götürmüşük. 5 üstü n və 5 üstü 2-dən 5 üstü 2-ni götürmüşük. Yəni 5 üstü n kiçikdir. n kiçikdirsə, burada n-ə ən kiçik qiymət ha, ən böyük qiymət seçəri hüvədir. N 2 də ola bilər, 2-dən kiçik də bərabər ola bilər, ancaq biz ən böyük qiyməti axtardığımız üçün şərtdə böyük axtarırıq. Elə ən böyük 2 qiymətini verə bilərik N-ə. M üstəgəl N üstəgəl K da bərabər olacaq 5, 5 və 2 cavab olur 12 variant olur D variantı.